oğlum yadıma düştükçe. Özüm özüme de. Atamın aldıkları daşkaşlara da. Bu billur sarayada nifret eledim. Ben bugün dünyada özüme yer tapa bilmirəm. Film İctimai Televiziyanın təklifi ilə gəldi. Onlar fotodan məni görmüşlər, amma ilk dəfə olaraq, canlı olaraq məni gördülər və hətta fotodan daha çox bənzərliyi olduğunu dedilər. Zahiri görünüş burada böyük faktordur. Və eyni zamanda onunla da paralel, həm də yəni, Vidadi müəllimin də dediyinə görə, onların da düşündüklərinə görə, həm də mənim biografiyamda nəzərdən keçirib bu qənaətə gəliblər ki, yəni istədiyimiz yar idi, yetirdi Pərverdigar. Yəni, bu durumda artıq məhz mənim olmağımı istədilər. Ona görə də məni seçdilər. Bütün faktorlar burada əslində rol oynayır. Şeirlər səsləndirəndə də həmişə mənə deyiblər ki, sənin səsin çox bənzir. Hətta bu universitet illərinə gedib dayanır. Onda mənim Amalia xama səsinə yəni bənzətmək kimi bir xüsusi bir məqsədim heç vaxt olmayıb. Amma bənzədiblər, Amalia xanımın yəni əvəzsiz dublyajları var və həm bənzətdiyi də bənzədəndən sonra mən ona fikir vermişəm ki, bəli, biraz oxşuyur səsim. Bu film üçün təbii ki, xüsusi olaraq mən normalda, yəni ünsiyyətdə olduğum səsdən biraz artığını eləməyə çalışmışam. Çünki xüsusi intonasiyalar var ki, onlar məhz Amalia xanıma məxsusdur və o intonasiyaları biraz da səsə qatanda tam bir bənzətmə yaranıb. Axşam Nişanlı Qız komediyasının premyerası idi. Mən Zərifə obrazını oynayırdım. Amalia xanımın çox imzalı bir səsi var. Yəni, harada eşitsək o səsi, biz o dəqiqə biləcəyik ki, bu Amalia xanımın səsidir. Onun üçün də oradan da mən özümü çox şanslı hesab edirəm. Mən Amalia xanımı həyatda cəmi bir-iki dəfə görmüşəm. Yəni, o xoşbəxtlik mənə cəmi bir-iki dəfə nəsib olub. O qədər mən utancaq idim ki, o qədər mən ürək eləmədim ona suallar verməyə. Həmişə, çünki mən nə sual vermək istəyirdim Amalia xanıma? Amalia xanım bilirsiniz ki, Nişanlı Qız obrazında, Nişanlı Qız tamaşasında Zərifə obrazını oynayıb. Mənim də diplom tamaşamda mən də Zərifə obrazını oynamışam. O vaxt mənə deyirlər ki, sən bilirsən də bu rolü kim oynayıb? Çox istəyirdim ki, ustad dərslərində ayağa qalxım Amalia xanımdan Zərifə obrazı haqda məsləhətlər alım, nə bilim deyim ki, mən də o rolü canlandırıram filan. Amma çox utandım, çox çəkindim və beləcə ustad dərsi bitdi. Və mən çox ünsiyyətdə olmadığım üçün Amalia xanımı, mən ancaq onun teletamaşaları olsun, teatr tamaşaları olsun, filmləri olsun, yalnız onlara davamlı olaraq baxıb, onu mənimsəmişəm və əlbəttə olaraq, yəni normal olaraq o televiziya tamaşalarında, öz tamaşalarında, filmlərində normal ünsiyyətdə olduğundan daha pafoslu danışıq tərzi var idi Amalia xanımın və təbii səhnə bunu tələb edir. Maksimum çalışdım ki, onu çox bənzədim. Hətta düşündüm ki, həddindən artıq çox pafos eləsəm, bu biraz çox süni alınar. Mən hələ o pafosu biraz azaltmaya çalışdım. Bir də görürdüm ki, məsələn, mən fərqində olmadan, məsələn, hansısa bir jest edirəm, hansısa bir mimika edirəm. Onlar deyirlər ki, a, bu Amalia xanımın, Amalia xan bax belə edirdi. Bunu yaxşı tapmısan. Deyirdim ki, yox, bunu mən məhz Amalia xanımı oxşatmaq üçün eləmirəm. Bunu mən özümdə də bu jestikulyasiya var, bu mimika var. Məsələn, gəzəndə əlini ayağının üstünə qoymadılar, amma bunu Amalia xanımı eləyirdi. Nə bilim, qrimdə olanda tələsəndə tez-tez ayağını yellədirdi filan deyirəm. Axı, bunları mən özüm də eləyirəm də. Yəni, bilmədən bəlkə də Allahın qismətidir. Müəyyən mənada özüm də fərqində olmadan bəzi şeylər eynidir. Bəzi oxşarlıqlar doğrudan da var. Şəxsi gündəliyi olmasa da bütün həyatı boyu yaşadığı real hadisələr də orada əksini tapan. Hətta biz bəzi kostyumlarını da çox istəyərdik ki, məsələn, Amalia xanımın öz kostyumları olsun, amma təəssüf ki, biz onların çoxsunu tapmadıq. Yəni, demək olar ki, çox az hissəsini, sadəcə olaraq eynisini yenidən, bəli, tikməyə və o yenidən o əlbisəni yaratmağa çalışdıq. Amma
Bəzi nüanslar var ki, həqiqətən də, məsələn, orada Amalia xanımın butaforda özü şəxsən paltarları, geyimləri, kostyumları özü şəxsən aktyorlarla bərabər işləyib. Oxşar hadisələr, indi mən çox gəncəm, çox yəni hələ yolun başlanğıcındayam. Oxşar, mən bir dənə oxşar hadisə olaraq, yəni yaradıcılıq fəaliyyətində oxşar hadisə budur üst-üstə düşən ki, yəni həqiqətən də zəhmətlə, böyük sənət olan böyük sevgi ilə addımlayıram. Nə xoş mənə ki, mənim belə bir oxşar cəhətim var. Yəni, məncə elə böyüklüyə gedən yol, zirvəyə gedən yol budur. Və bunu bilmək adamı doğrudan da çox fərəhləndirir. Zətən o gündəliyi oxuyanda o hissədə çox kövrəlmişdim. Çünki həqiqətən də öz zəhməti ilə, öz gücü ilə, öz sevgisi ilə irəli gedən adam üçün həmişə çox böyük çətinliklər olur və bu da Amalia xanımın yaradıcılığından, həyatından yan keçmir. Evində də olmaq çox böyük, nə bilim, insana, o sənətkarın yaşadığı evə getmək çox gözəl hisslərdir həqiqətən. Doğrudan da çox qarışıq hisslər keçirdim. Çünki bəzi faktlar var ki, bəzi hadisələr var ki, mən onları bilmirdim. Şəxsən Amalia xanımın üzləşdiyi çətinliklərdən, yəni əlbəttə ki, bir aktrisanın həyatında və belə böyük bir aktrisanın həyatı çox rahat ola bilməzdi. O sözsüz. Amma bu qədər, yəni haqsızlıq, bu qədər çətinliyi düşünmürdüm açığı. Bəzi nüanslar adama doğrudan da çox pis təsir edir ki, onun teatrdan uzaqlaşması, getməsi və Azərbaycan televiziyasından birbaşa canlı yayında bunu elan etməsi inciyərək. Bu çox, əslində çox böyük bir addımdır. Çünki həmin faktla yanaşsaq ki, həmin gün, həmin iclasda ki, Amalia xanıma qarşı böyük bir qarşı durma olub, o orada heç bir söz söyləməyib və sakitcə qalxıb gedib. Mən çox istəyərdim ki, Amalia xanım həyatda olsun və o bu filmi izləsin. Mən düşünürəm ki, o mənə də dəstək olardı. Çünki bəyənib-bəyənməyəcəyini bilmirəm, amma mənim qəlbimi qırmazdı, mənə öz tövsiyələrini verərdi və belə bir iş üçün, belə bir zəhmət üçün ən azı zəhmətimizi mütləq qiymətləndirərdi.